Kim deyir ki, qəmli gözlə? Kim deyir göz yaşların mütləq mirvarı olub yollarına düzülməlidir? Bəlkə insanlığa üsyan olsun. Bu dəfə tamam fərqli sədəf kimi bir sevgi gizli. Par yanan, təbəssümlə gözlənilən, gələndə min çiçəklə qarşılanan sevgi olsun. Məsələn, ağlamasan, kədər nədir bilməsəm, özüm kimi çılğın sevsəm, qəhqəhəli sevsəm, dəlilər kimi gözləsəm, gəldiyində həzinləşsəm, duyğuların ən zərifinə bürüsəm ona, sevgimizi doya-doya yaşasaq, danlaqlar, bəddualar olmadan, narazılıqları, şikayətləri əksi olsa bu sevgimizin, məsələn, yağışı olsa, çətirini sən tutsan, mən rəqs eləsəm, tamam fərqli bir sevgi yaşasaq, şəhərin ortasında, fəvvarələr meydanında və ya sahil bağında otursaq, sənə yaşın qədər ağ qızıl güllər gətirsən, ya da ki, nə bilim, şərf toxusan, ən görünməyən yerində, yalnız sənin bildiyin yerdə baş hərfini yazsam, hər payız sənə rənglərdən ilmə sevgi öhürsəm, sən də mənə gitarada ən gözəl musiqini ifa etsən, ya qəzəl söyləsən, ya da ki, ən mənasız və şit zarafatlar etsək. Tamam fərqli bir sevgi olsa, kədərə həsrət qalsa, daimi gülümsəsə, ikimizə oxşasa, özümüz kimi ümidli olsa, niscili olmasa bu sevginin, ayrılıqlarda qubar etməsə, hər ayrılığımızda bir-birimizi desək, hər ayrılıqda bir-birimizə tərəf addım gəlirik sevdiyim. Ümid kimi, təbəssüm kimi, ehtiras kimi, tango kimi, vals kimi, payız kimi, üfüq kimi, günəş kimi, nəhayətsiz səma kimi. Əllərimizdəki son ayrılığımızdakı istilik kimi tamam fərqli bir sevgi olsa, elə hey gülümsəsə, əzaba üsyan etsə, indiyədək bütün sevənlərə meydan oxusa, sübut etsə ki, sevginin kədərlə cüt olmadığını, göz yaşına həmdəm olmadığını, səni gülümsəyərək sevirəm, məni azadlıqla sevirsən, gülümsəyərək azadlığı qucaqlayırıq.